Vətən müharibəsi zamanı erməni terrorun nəticəsində həlak olan 94 mülki şəxsə şəhid statusu verilib. Sentyabrın 27-sində Ermənistanın hərbi təxribatı və bunun ardınca Azərbaycan ordusunun əks həmlə əməliyyatının gedişində Azərbaycanın yaşayış məntəqələri Ermənistanın mütəmadi artilleriya və raket atəşi altında oldu. Cəbhədə məlum olan 30 ilə yaxındır işğal altında saxladığı ərazilərdən günbəgün geri çəkilən Ermənistan Azərbaycanın mülki əhalisini hədəf alırdı. Məqsəd hətta cəbhə bölgəsindən xeyli aralıda yerləşən rayon və şəhərlərin əhalisində vahimə yaratmaq, onların yaşayış yerlərini tərk etməyə məcbur etmək, Azərbaycanın diqqətini cəbhə xəttindən yayındırmaq idi. Lakin 44 günlük müharibə dövründə bunun əksini gördük. Azərbaycanın ikinci böyük şəhəri Gəncə oktyabrın 4-dən başlayaraq Ermənistan ərazisindən dəfələrlə atəşə tutuldu. Oktyabrın 11-i və 17-sində isə Ermənistan ordusu Gəncənin yaşayış məhəllələrinə gecə saatlarında Skat, Elbrus raket atdı. Hər iki hadisə zamanı həlak olanlar oldu. Həlak olanlar arasında uşaqlar, qadınlar da var idi. Bir neçə uşaq Ermənistanın hərbi cinayəti nəticəsində hər iki valideynini itirdi. Amma gənclər bu terror aktlarından qorxmadılar. Dağıntılar arasından xilas olan Ömər kimi gülümsədilər. Terrora meydan oxudular. Bizdə heç bir qorxu hissi yoxdur. Biz hamımız bir nəfər kimi Gəncə əhalisi, hamısı möhkəmdir. Onlara heç də qorxutmur bizim Gəncəni. Elə hazırlıq da bu dəqiqə gedək bu müharibəyə. Heç bir qorxuş yoxdur qadınlar. Ermənilərin əlindən gələn ancaq olacaq da. Prezidentimiz demişəm. Sən deyəcəksə Allah bu dəqiqə gizlənməyə. Gün o gün olacaq, hər yer bizim olacaqdır. Elə Qarabağda, Şuşada, Laçında. Tərtər 2-ci Dünya Müharibəsindən sonra Avropanın ən çox bomba və raket atılan şəhəridir. Ermənistan ordusu bu şəhərə 10 minlərlə mərmi atdı. Tərtərdə yüzlərlə ev dağıldı, mülki insanlar arasında şəhidlər oldu. Amma tərtərlər hətta mərmi partlayışlarının səsi altında da düşmənə meydan oxuyurdular. Xatırlayaq. İstəyir bu binaya nə qədər ziyan dəyər dəysin, o bu burada yaşayan əhalini sarsada bilməz. Biz Şuşada, Kəlbəcərdə arasında yani ordumuzdan yürüyüş edib o bayrağı saçmağını öz gözümüzlə görmək istəyirik. Qisas almaq istəyir, onda bacarmır da. Çünki biz onların qol qanadını sındırmışıq. Ona görə boş mərmilərdir də, atır hara tutar tutar. Bu evlər elə tikilib ki, dayaqlıdır. Nə təhər bizim evimiz dayanır, biz də özümüz elə dayanırıq. Bərdə də Ermənistanın qadağan olunmuş silahlılardan atəş açdığı şəhərlərdən biridir. Oktyabrın 28-də Bərdə şəhərinin dinç sakinlərinin sıx hərəkətdə olduğu və ticarət obyektlərinin yerləşdiyi ərazisinə beynəlxalq hüquqla qadağan olunmuş kaset bombalarından istifadə edilməklə zərbələr indirildi. Şəhərin mərkəzinə indirilən zərbələr nəticəsində 21 mülki şəxs həlak oldu, 70-dən çox adam yaralandı. Bərdədə də həlak olanlar arasında uşaqlar var idi. Aysun 8 yaşında mülki şəhidə çevrildi. Ermənistan Bərdədə də istəyinə nail ola bilmədi. Bu şəhərin sakinləri də düşmənə cəsarəti, qorxmazlığı ilə cavab verdi. Heç nədən qorxmur. Hamı burdadır, hamı da evindədir, eşiyindədir. Hər şey öz qaydasında. İndi müharibə də olmalıdır. Bunların atmağı, vurmağı da bizi qorxumuzu çəkindirmir heç nədən. Güvənirik Azərbaycan ordusuna. Başqa heç nə. Alverici gedir. Pistör yaxşı damı yerindədir, şükür Allah, yaxşılıqdır. Yəni heç nədən qorxmuruq. Əhval-ruhumuz yüksəkdir. Heç cürə erməni bizi qorxuda bilməz. Azərbaycanın vətən müharibəsini təkcə rəşadətli ordumuz aparmadı. Həm də mülki vətəndaşlarımız, uşaqlı, böyüklü, qadınlı, kişili arxa cəbhədə vətən müharibəsinin iştirakçısı idi. Azərbaycanın tarixi qələbəsində vətəndaşlarımızın, terrora meydan oxuyan soydaşlarımızın cəsarətinin də rolu az deyil.